Aygün babamızın 6 ay evvel çəpli əməliyyatı olunub. Hər iki gözdə geniş bucaqlı bir çəpliyimiz var idi. 70 dərəcənin üzərində daxili çəpli gözü diaqnozu ilə daxil olmuşdu. Cərrahi əməliyyat hər iki gözündə və 4 əzələsində aparıldı və bugün əməliyyatdan sonraki nəticəmiz əladır, gözlərimiz düz baxır. Aygün gözlərin necədir? Yaxşı. Bəyənirsən özün? Hə. Böyüyəndə nə olacaqsan? Həkim. Hansı həkim? Göz. Hə, maşallah, inşallah.